Rusiya Ukraynanı ittiham etmək üçün şəhərlərini bombalamağı planlaşdırır. Bu barədə Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsi məlumat verib. Kəşfiyyat İdarəsi bildirib ki, Rusiya anti-Ukrayna isteriyasını qızışdırmaq üçün öz ərazisində terror aktları planlaşdırır. Rusiya xüsusi xidmət orqanları Rusiya yaşayış məntəqələrində yaşayış binalarını, xəstəxanaları və məktəbləri minalamaq və patlatmaqla silsilə terror aktları planlaşdırır. Ukrayna Müdafiə Nazirliyinin Kəşfiyyat Baş İdarəsinin rəisi General Mayor Kiril Budanov onu da əlavə edib ki, Belqorod şəhərinə və ya Kırımın şəhərlərindən birinə raket yaxud da bomba zərbələri endirilə bilər.